Füzulidə ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, rayonun Qaydış 1 qəsəbəsi ərazisində Böyük Bəhmənli kənd sakini Asim Hüseynovun idarə etdiyi Qazel, Beyləqan rayon sakinləri Cəmalovun idarə etdiyi Vaz 2154 və Süleymanovun idarə etdiyi Mercedes markalı avtomobillər toqquşub. Qəza nəticəsində Asim Hüseynov və sərnişini Səxavət Səfixanov hadisə yerində dünyasını dəyişib. Digər sürücülər və 4 sərnişin xəsarətlərlə xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı Füzuli rayon polis şöbəsi tərəfindən araşdırmalar aparılır.